Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərxalçanın keçmiş sədri mərhum Vidadi Muradovun məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən məhkəmə prosesində hökm oxunub. Vidadi Muradova qarşı ittihamlar məhkəmə araşdırması zamanı sübuta yetirilib. Məhkəmə yeyinti nəticəsində dövlət büdcəsinə dəymiş ziyanın ödənilməsi, eyni zamanda dövlət vergi xidmətinin qaldırdığı 640.922 manatlıq mülki iddianın təmin olunması üçün Vidadi Muradov və ailə üzvlərinin əmlaklarının müsadirəsinə qərar verib. Beləliklə, Muradov və ailə üzvlərinin adlarına olan ümumi dəyəri 30.587.000 manatlıq evlər və qeyri yaşayış sahələri, eyni zamanda Azər İlmi MMC-nin səhm payları və aktivlərinin üzərinə məhkəmə qərarı ilə həbs qoyulub. Üzərində həbs olan əmlakın 19.144.554 manatlıq hissəsi evlər, qeyri yaşayış sahələridir. Müsadirəsi istənilən 11.442.490 manatlıq əmlak isə Vidadi Muradovun təsisçisi olduğu Azər İlmi MMC-nin səhm payları və aktivləridir. Xatırladaq ki, Vidadi Muradov 21 milyonluq yeyinti 640.000-dən artıq vergidən yayınmaqda ittiham olunub. O, 2021-ci il noyabrın 5-də ev dustaqlığına buraxılıb, 5 gün sonra isə vəfat etmişdi. Mədəniyyət Nazirliyinin tabeliyində olan Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin keçmiş rəisi Zakir Sultanova hökm oxunub. Məhkəmənin hökmü ilə o, 11 il azadlıqdan məhrum edilib. Hakim Zeynal Ağayevin hökmünə əsasən Sultanovun bankda olan 600.000 manat nağd pulu, müxtəlif sikkələr, dəyərli əşyaları müsadirə edilib. Beləliklə də Mədəniyyət Nazirliyinin mülki iddiası təmin olunub. Xatırladaq ki, Sultanov əvvəl dövlətə dəymiş zərərin cəmi 5 milyon manatını ödəmişdi. Bu zərərin 4 milyon manatı nəqd şəklində qalanı isə əmlakı və mülkləri ilə qaytarılmışdı. Mərkəzi Bankın heç bir devalvasiya planı yoxdur. Bu sözləri Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov faiz dərəcələrinin parametrlərinin elan edilməsi ilə bağlı mətbuat konfransına deyib. O deyib ki, orta müddətli dövrün sosial-iqtisadi proqnozu inkişafın dayanıqlığı maliyyə sabitliyi üzərində qurulub. Bir mənalı olaraq, hökumətin və Mərkəzi Bankın heç bir devalvasiya planı yoxdur. Bankir deyib ki, 1-2 aylıq süni ajotajlar yaradılır, sonra isə ara sakitləşir. Lakin indiki dövrdə manatın məzənnəsinə hər hansı risk gözlənilmir. Bankir başlıca məqsədlərinin inflyasiyanın 4% səviyyəsinə qaytarılması olduğunu bildirib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 27-si saat 20:58-dən 23:00-dək dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxanəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeyləri atıcı silahlardan fasilələrlə atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə, ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfində müvafiq tədbirlər görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və hərbi texnika baxımından itki yoxdur. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Bugün Bakı vaxtı ilə saat 05:30 radələrində İraqda Bağdad Beynəlxalq Hava Limanı raket hücumuna məruz qalıb. Məlumatlara görə 6 raket atılıb və onlar uçuş enmə zolağına düşüb. Mərmilər hava hücumunda müdafiə sistemi vasitəsilə zərərsizləşdirsə də, dayanacaqda olan təyyarə zədələnib. Baş vermiş hücumu hələlik heç bir qruplaşma öz üzərinə götürməyib, təfərrüatlar araşdırılır.
Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov jurnalistlərə Rusiya-ABŞ münasibətləri barəsində açıqlama verib. O deyib ki, əgər Vaşinqton Moskvaya qarşı yeni sanksiyalar paketi tətbiq edərsə, bu ABŞ və Rusiya arasında münasibətlərin kəsilməsinə səbəb olacaq. Nazir eyni zamanda Rusiyanın ABŞ və NATO ilə apardığı müzakirələrə də toxunub. O deyib ki, ABŞ və NATO ilə danışıqların başa çatdığını deyə bilmərəm. Hazırda Şimali Atlantika Alyansı ilə razılaşmada əldə olunmuş sadə təkliflər öyrənilir, deyə o bildirib. ABŞ-ın dövlət katibinin müavini Victoria Nuland da ABŞ-ın Rusiya ilə iki tərəfli formatda danışıqlara davam etməyə hazır olduğunu bildirib. Və sonda yanvarın 29-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-3, gündüz 6-9, Bakıda gecə 1-3, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq. Lakin gecə bəzi yerlərdə yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 7-12 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.